gergin oyun oldu. Ümumiyyətcə biz alışmışıq. Çempionatda bizim oyunlarımız çox vaxt gergin keçir. Maraqlı olur meydanda mübarizə. Bu gün də oyunlardan biri şahid olduq. Rəqib çox yaxşı müdafiə olub. Əks hücumlarda şansını gözləyirdi. Biz də bütün oyun boyu müdafiəni yarmağa çalışırdıq. Ümumən hər şey istədiyimiz kimi, düşündüyümüz kimi gedirdi. Bu tip komandalar müdafiəsini yarmaq çox çətindir. Və səbirli oynadıq. Sonda gol şansımızı yaxaladıq, fərqləndi. Ondan sonra rəqib üzərimizə gəldi. Belə məqamlarda mütləq şəkildə müdafiədə yaranan boşluqlardan istifadə edib nəticəni inkişaf etdirmək lazımdır. O bizdə alınmadı. Və təbii olaraq son dəqiqələr biraz gərgin keçdi. Rəqib çox böyük qüvvəliyə ələ atılmışdı. Amma çox vacib qələbə qazandıq. İlk ev oyunumuz idi. Biz keçən ilə bu komandaya qarşı çox böyük çətinliklər yaşayırdıq. 4 oyundan 3-ündə bərabərə qalmışdıq. Qələbə qazandığımız oyunda da 93-cü dəqiqədə fərqlənmişdik. Ümumiyyətcə Kəpəz komandasına qarşı düşünürəm tək biz deyil, bütün rəqiblər çətinlik yaşayır. Qələbə qazanmaq asan deyil bu komanda üzərində. Bu gün də oyunlardan biri şahid olduq. Şükürlər olsun ki, futbolçularım səbirli oldu, əzmkar oldu. Sonda bizə vacib olan 3 xal qazandıq. Belə bir mövzumə tam hazır deyil, belə görünür. Bu bir də zəhmət olmasa, Axtman haqqında fikriniz maraqlıdır. Yəni, bir açılış gözləyirsiniz Axtmanla, nəhayət ki, əsas elektrik olsun. Birinci başlayım Rüstəmlə. Rüstəm təəssüflər olsun ki, təlim məşq toplanışında zədələndi. Gedəndə biz, səfərə gedəndə zədələndi. Və demək olar ki, son yoldaşlıq görüşündə 60 dəqiqə komanda ilə oynadı. Yəni, keçən oyunda çox böyük əzmkarlıq göstərdi meydanda, çox güc sərf elədi. Hətta həftə ortası da məşqlərdə də yorğun görsənirdi, amma seçimimiz yoxdur deyə Rəhimin də zədəsini nəzər alsaq, bugün mütləq şəkildə Rüstəm meydanda olmalıydı. Və bugün oyununun tam özünün də bizim də istədiyimiz kimi alınmayacağını ehtimal edirdi. Amma yenə də meydanda sonuna qədər mübarizə apardı. Düşünürəm ki, hər oyundan oyuna formasını bərpa eləyəcək. Çünki zədə alana qədər çox ideal formadaydı. Bəlkə də komandada ən yaxşı formada olan oyunçulardan biriydi. Pasmana gəldikdə isə bəllidir ki, onun çətin bir futbol taliyyəyə olub son illərdə üst-üstə zədələr. Biz də dəstək olmağa çalışırıq. Çünki böyük potensialı var, inanıram ona bir futbolçu kimi. Ən vacib olan odur ki, yəni zədələnməsin. Zədələnməsə, oyunlarda iştirak eləyə, məşqlərdə stabil iştirak eləyə, 2 ay içində düşünürəm ki, tam öz formasını bərpa eləyə biləcək. O, çox vacibdir ki, onun üçün zədələnməsin. Çox sağ ol. Ümumiyyətcə, həm Qarabağ müdafiəsi çox etibarlı oynuyordu bizə qarşı, həm bugünlər Kəpəz komandası. Belə olan halda standart vəziyyətlər olsun, müdafiədən qoşulan hücumçular çox önəmli olur, çox effektiv olur. Ümumiyyətcə, qismətin həftə boyu həm qismətin, həm məqsədin, həm Fuad olsun hücumla qoşulmaqlar üzərində işləyirdi. Amma burada biraz fərqli oldu. Cərimə meydançasına daxil oldu, orada sağ üstünlüyü yaratdı və ondan istifadə elədi. Çox yaxşı qol alındı. Bizim üçün sonuçta belə də fərqi yoxdur qolun kim vuracağını, amma əlbəttə könül istər ki, hücumçularımız da fərqlənsin ki, psixoloji cəhətdən onlarda da özünə inam artsın. Son, belə deyək, iki oyunda... Bu eyforiya qapansaq da, mən bilmirəm, iki turla, əgər ki, altı xalına biz eyforiya qapanacaqsa, onda bilmirəm, yəni, nəsə bir şəhv vermək istəmirəm. Yəni, biz bugün iki oyun məğlub olsaydıq belə, istər Qarabağa, istər Kəpəzə, yəni, bugün turnir cədvəlini qiymətləndirmə zamanı deyil. Ən azı bir 10, 15, 20 tur keçməlidir ki, ondan sonra nə göstərəcək, artıq zamanla biz biləcəyik. Hal-hazırda turnir cədvəli haqqında danışmanın bir mənası yoxdur. Sadəcə olaraq, yenə edirəm, istər Qarabağ olsun, istər Kəpəz olsun, çox vacib 6 xal qazanmışıq. Biz sadəcə olaraq, xal ehtiyatı olaraq hal-hazırda baxırıq. Əlbəyə,
futbol pistandasını təbii ki, yerləşir. Çox sağ olun. İki sualım var. Bir sualım oldu ki, bu hazırda əsas rəqiblərimiz Sabah, Nəticə və Qarabağ Avropa Kupada oynamaqda bir avantaj hesab edirsiniz ki, onlar iki dəfə də savaşır. Bundan istifadə edib maksimum xallar da Deməzdim bizim üçün avantajdır. Sadəcə olar rəqiblərimiz üçün dezavantajdır ki, onlar 3 gündən bir, 4 gündən bir oyun oynayırlar. Təbii ki, müəyyən çətinlik yaradacaq rəqiblərə. İndi vacib hal-hazırda önəmli olur ki, kim nə qısa mərhələ keçəcək, kim nə qədam edəcək. Könül istəyir ki, bütün qullarımız qrup mərhələsində oynasın. Heç onun çempionata aidiyyatı oldu, yoxsa olmadı. Reytingimiz yüksəlsin. Amma indi müəyyən təbii ki Neftçiyə çox çətin rəqib düşdü və ilk oyundan sonra da 2 top fərqi geridədir. İnanırıq ki səfərdə də sonuna qədər mübarizələrini aparacaqlar. İnşallah ki mərhələni keçsinlər. Sabah da Neftçidə, Qarabağda bu bizi yalnız sevindirə bilər. Biz onu özümüz üçün avantaj kimi baxmırıq. Biz hər oyunumuza köklənirik və öz oyunumuzu düşünürük ki qortda 3 xal var. Maksimum neçə xalın biz bu oyundan ayrıla bilərik. Sonuncu zamanı bundan rahatsız mı yoxsa daha çox potensial açıq bu günləri məni təəccübləndirdi. Yəni bu gün biz onun 90 dəqiqə planlaşdırmırdıq. Düşünürdük ki maksimum 60 dəqiqə oynasın. Əslində adaptasiya olmaq üçün ilk dəqiqələrdən ona şans verdi. Komandanın cəmi 2-3 məşq eləyib. Amma gəncdir, istəklidir. Məşqləri də çox istəkli idi. Şans verdi və o da özünü həqiqətən çox yaxşı tərəfdən göstərdi. Və meydanda da gümrah görsənir deyə oyunun sonuna qədər onu meydanda saxladıq.